Rusiya Federasiyası xarici ölkələrlə sərhədini açır. Bu barədə Rusiyanın baş naziri Mikhail Mishustin məlumat verib və nazir qeyd edib ki, Rusiya vətəndaşları təhsil, iş, müalicə və xəstə qohumlarının yanına getmək üçün ölkəni tərk edə bilərlər. Və nazir həmçinin əlavə edib ki, xarici vətəndaşların da Rusiyaya müalicə və xəstə qohumlarının yanına gəlməsinə icazə verilib. Rusiya koronavirus pandemiyası fonunda tətbiq edilən məhdudiyyətlər səbəbiylə dayandırılan beynəlxalq hava rabitəsini artıq iyulun 15-dən də açır və ilk uçuşlar 8 MDB ölkələrinə və həmçinin Azərbaycana da aid olunacaq və qeyd olunur ki, avqustun 1-dən etibarən isə digər Avropa və yaxın şərq ölkələri ilə də uçuşlar bərpa ediləcək və nazir həmçinin onu da əlavə edib ki, bu ilin payızından Gürcüstan və Misirlə də hava uçuşları bərpa edilməsi gözlənilir. Mikhail Mishustin həmçinin Rusiya Federasiyasında epidemioloji duruma da toxunub və qeyd edib ki, Rusiya Federasiyasında pandemiyanın yayılması 2%-dən artıq keçmir və nazir qeyd edib ki, regiondan regiona fərq var, Moskvada isə ümumi orta göstərici isə 1%-dən belə aşağıdır. Moskvadan danışmışkən, Moskva meri Sergey Sobyan isə bugün bildirib ki, sabahdan, yəni iyunun 9-undan etibarən paytaxt Moskvada özünü təcrid və xüsusi buraxılış rejimi ləğv edilir. Bu, həmçinin yaşlı insanlara, həm də xroniki xəstəliyi olan insanlara aid edilir və Moskva meri nəzərət çatdırıb ki, sabahdan etibarən artıq paytaxt Moskvada vətəndaşların sərbəst gəzməsinə icazə verilir, həmçinin bərbərxan və digər sosial xidmət obyektləri də öz fəaliyyətini bərpa edə bilərlər. Moskva meri həmçinin nəzərət çatdırıb ki, iyunun 16-dan etibarən isə paytaxtda muzeylər, kitabxanalar da öz fəaliyyətini bərpa edəcək. Həmçinin restoranların yay verandalarda öz fəaliyyətini bərpa edəcəklər və ən son olaraq iyun ayının 23-dən isə bütün restoran və kafelər və həmçinin baseynlərdə fəaliyyətini bərpa edə bilərlər. Və mer onu da qeyd edib ki, bütün məhdudiyyətlərin aradan qaldırılmasına baxmayaraq paytaxtda maska və əlcəkdən istifadə etmək məcburidir. Sonda isə Rusiya Federasiyasına statistik məlumatları nəzərinizi çatdırmaq istərdim. Belə ki, Rusiya Federasiyasında COVID-19-a yoluxanların sayı 476.658 nəfəri ötdü. Bu barədə isə Rusiyanın Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın məlumatında bildirilir və qeyd olunur ki, son sutka ərzində ölkədə 8.985 nəfər bu virusa yoluxub. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son 24 saat ərzində Rusiya Federasiyasında 112 nəfər COVID-19 səbəbindən vəfat edib və ümumi ölənlərin sayı isə 5.971 nəfərə yüksəlib. Sağlanların sayından da məlumat vermək istərdim. Belə ki, son sutka ərzində ölkədə 3.957 nəfər sağalıb. Ümumilikdə isə sağlanların sayı 230.688 nəfərə çatıb. Və sonda onu da xatırlatmaq istərdim ki, son 24 saat ərzində COVID-19 Rusiyanın 83 regionunda qeydə alınıb və yeni yoluxanların 36,6%-ində COVID-19 öz əlamətlərini biruzə verməyib. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.